Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ermənistanın baş naziri Nikol Paşinyan Türkiye Prezidenti Recep Tayyip Erdoğan'ın and içmə mərasimi üçün Türkiyəyə işgüzar səfər edib. Oxu24.com haber verir ki, Ankara ilə münasibətlərin normallaşdırılması prosesində Paşinyanı parlamentin vitse spikeri İravanın xüsusi nümayəndəsi Ruben Rubinyan müşayiət edir. Havalimanında Ermənistanın başnaziri Türkiye'nin Ermənistanla diyalogu üzrə xüsusi nümayəndəsi Serdar Kılıç karşılayıb.